Salam əziz doqquzlular, hər vaxtınız xeyir olsun. 9-uncu e, buraxım təhsil suallarından, 9 iyun tarixinə aid suallardan, rezecə sualların paylaşdım, e, Azərbaycan dili suallarını paylaşacağam. İndi Azərbaycan sualları ilə başlayaq, sonra isə növbəti videoda ingilis sualları inşallah ki, olsa paylaşacağam. E, bunları özüm yığmışam. Deməli, burada birinci sual. Sözlərdən hansı keçmiş zamandadır? Yəni bu felə aid sual düşüb, felin şəkillərinə sual düşüb, hansı keçmiş zamandadır? Keçmiş zaman çəslisi idi bilisiz. İndi zaman çəslisi ir idi. Gələcək zamanda acaqacəkdi. Ola bilsin ki, A-da acaqacək verir, B-də indi iş zaman, C-də keçmiş zaman verib. E, ola bilsin hansısa mürəddə fel yoxumuş ümumiyyətlə. E, A-da qaldı olan cümləyimiz. Yəni belə bu formada düşüb. Sonra sadə sözləri seçindir. Cütləşmə sözü bilisiniz nədir? Sadə sözdə bilirsiz nədir? Sadə düzmə söz çəkilçilərlə yaradılır. Leksik şeylə çartaraq düzəldilir. Sadə sözdə heç bir şəkilçi olunmur. Grammatik e, şəkilçi, yəni düzmə söz yaratmır. Sonra üçüncü hansı mətnin işarə əvəzliyi verilib? Burada cavab həmin olmalı idi. Səhv demirəmsə, uşaqlardan yəni elə demişdi biri, həmin OB-də belə həmin haman bilirsiz də yəqin ki, hansı cümlədə zərf yoxdur? Bu daha çox dünənki sözü var, dünənki ə çığışı çı şəcilsiz sifət zül edildi axı. O onu, onu verib uşaqlara çaşıda bilər. Ola bilsin ki, cavab orada dünəyin ikinci sözü idi. O başqa söz ola bilər. Yəni ə, zərfə bəzən sifət zülədən kimi çağıtırırlar uşaqlara çaşıtmaq üçün. Amma orada zərf yox, sifət oldu artıq o. Sonra burada 5-də 5-ci sual belə idi ki, hansı nidayla yaranmış nidalı cümləsidir? Bu demənin öz özünün də hazırladığı sınaqda da var idi. Səhv edəyəmsə təkrar düşüb bu. Hansı nidayla yaranmış nidalı cümləsidir? İdada birsə yəqin ki. Sonra 6-da təbii mürəkkəb cümlənin növünü seçin. Yəni mahnı çalınır, nəğmə oxunur, hamı reaksiya gedirdi. Mahnı çalınan sonra hamı reaksiya verməyir ki, eyni zamanda baş verirlər. Yəni bura soruşur ki, təbii mürəkkəb cümlənin növü. Sonra 7-də inversiya var idi, cümlə üzvlərinin yerinin dəyişməsi. Bəli, inversiya bilirsiz nədir? Mübtəda xəbərin və yaxud da ki, mübtəda xəbərin yerini dəyişməsidir. Xəbəri atır əvvələ. Ə, bədi əsərlərə daha çox belə variantlar olur, variantlarda da daha bədi əsərlərdən götürülə bilə bir şeylər, cümlə üzvlərinin yerinin dəyişilməsi məsələləri. Yəni xəbər atır qabağı, mübtəda atıb bu tərəfə. Ha yəni, siz də hansı variantı götürmüsünüz? E, yorum hissəyə yaza bilərsiniz. Sonra nəhəng, çirpiç, e, nülfər layihə sözləri e, idi. Hansı səhv yazılıb? Əbələ məşhur sözləri kirpik, cipriçdir. Sonra layihə, layihədir. Nə häng sözü var? Bir də lufər sözləri var. Bunlar da aktiv sözlər. Yəqin ki, bilirsiniz. Hansı cümlədə ə, kimi qoşma kimi işlənib? Hansı cümlədə kimi qoşma kimi işlənib? Qoşma sənin kimi olan var idi. Cavab o idi, yəni sənin kimi. Bəziyyətimə qoşmasıdır bu. Sənin kimi. Qoşma hansı cümlədə kimi qoşma kimi işlənib? Əbuddasan sualıyımı? Sonra cümlə verilmişdir. Bu cümləyə görə hansı fikirlər səhv idi? Cümləyə görə səhv seçirdiz. Diyəsən, orada variantda qeyd edirdi. Cümlədə ə, söz sifət idi. Oradakı fel, oradakı fel düzəltmədi. Məsələn, oradakı bəzi düzəltmədi. Orda, oradakı İndi hansı cümədə səhv variant var imiş, səhfi seçirdiq orada. İndi uşaqlar da tam yaddan qalmayıbdı, belə ətraflı yaza bilməyiblər. Amma ümumi qrammatik qazan 10 sual belə idi, bu formada idi. Fikirləşirəm ki, ə, çətin düşməyib. As bəzilər, Asan dilə uşaqlar alsan gələ bilər, amma mən fikirləşdim, qədər orta suallar düşüb. Belə də mənə niyə salmıblardə sizi? Ə, belə uşaqlar Videomu bəyəndisə kanala bulmaq unutmayın. İnşallah birazdan da ingilcə suallar paylaşılacaq. Sağ olun, salamat qalın.